Azərbaycanın İqtisadiyyat Naziri Mikayel Cabbarovun müavini Sevinç Həsənova tutduğu vəzifəsindən azad edilib. Doğru Xəbər Azərbaycan kanalı reporta istinadən xəbər verir ki, bununla bağlı Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev müvafiq sərəncam imzalayıb. Sevinç Həsənovanın yerinə hələ ki heç bir təyinat olmayıb. Məlumat üçün xatırladaq ki, Sevinç Həsənova 6 iyul 2006-cı ildən etibarən nazir müavini işləyirdi.